Prezident İlham Əliyev Azərbaycan Respublikası Nazirlər Kabinetinin iş qaydasının və Azərbaycan Respublikası Nazirlər Kabinetinin aparatı haqqında əsasnamənin təsdiq edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 10 oktyabr tarixli 1627 nömrəli fərmanında dəyişiklik edilməsi haqqında fərman imzalayıb. Pravda.az-ın məlumatına görə, Azərbaycan Respublikası Nazirlər Kabinetinin iş qaydasında edilən dəyişikliyə əsasən, Azərbaycan Respublikası Prezidentinin qeyri-kommersiya hüquqi şəxslərinə verdiyi tapşırığın icrasının nəticələri barədə müvafiq hesabat tapşırığın icrası tərəfindən Azərbaycan Respublikasının Prezidentinə təqdim olunmalıdır. Nazirlər Kabineti Azərbaycan Respublikası qanunlarının Nazirlər Kabinetinin tərkibinə daxil olan mərkəzi icra hakimiyyəti orqanları, habelə yerli icra hakimiyyəti orqanları və dövlətin hüquqi şəxsləri tərəfindən icrasına nəzarəti həyata keçirəcək. İcraya nəzarət Nazirlər Kabinetinin aparat tərəfindən təşkil və təmin olunacaq.